maşın qayırma zavodudur. Buyurun siz də baxın özünüz hamı. Bu bizim akordun işçiləridir. Mingəçevir maşın qayırma zavodunun. Bəli, 6 aydır maaş almır. 7 aydır cəmaat burada maaş almır. Bunlar nə işə baxır, heç kimin xəbəri yoxdur. Bizim də ailəmiz var, uşağımız var. Bir sabah uşaq məktəbə gedəcək, onun dəftəri var, kitabı var. Bunlar hamısı alınmalıdır. Cəmaatın burada çoxsunun bankı var. Vaxtında pulumuzu versinlər ki, biz də işimizi həll eləyək. 2 həftə cəmaata söz verir ki, bu həftə pul olacaq. Həftənin birinci günüdür ki, mənə görə bu həftənin işləyin, həftənin axırıncı günə sizə söz verəcək. Gedin. Gəlsin sözümüzə deyək də, biz maaşımızı tələb edək. Gəlmir. 20 dəqiqədən çoxdur cəmaat burada gözləyir, baxın. Qaz pulu verməyə pulu yoxdur. Su pulu verməyə su, bu aramız çox çıxır. Günlə-günlə də hamısının qiyməti qalxır. Mən halal zəhmətimi tələb edirəm. 1-2% yox, 100% qaldırırlar hər şeyin qiyməti qaldırır.